Prezidentin mətbuat xidməti Azərtacın sualına cavab verib. İndi onu sizə təqdim edirik. Dünən Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken ilə Prezident İlham Əliyev arasında telefon danışığı ilə əlaqədar Amerika Birləşmiş Ştatları tərəfindən verilmiş mətbuat açıqlamasında qeyd olunur ki, telefon danışığı zamanı müzakirə olunan məsələlərdən biri də insan hüquqları olub. Bu barədə nə deyə bilərsiniz? Bəli, telefon danışığı əsnasında bir çox məsələlər, o cümlədən bu məsələyə də toxunulub. Prezident İlham Əliyev tərəfindən bildirilib ki, insan hüquqları məsələsini bəhanə edərək Azərbaycanın daxili işlərinə müdaxilə cəhdləri tamamilə qəbul edilməzdir. Bir sıra qərb ölkələrinin bu məsələ ilə bağlı ikili standartlara əsaslanan qərəzli açıqlamalarını qəbul etmirik. Bu xüsusdə dövlətimizin başçısı dövlət katibi Antony Blinkinə Ermənistanda müxtəlif nümayəndələrinin həbsi, hətta həbs müddətində ölüm hallarının olması, insan hüquqlarının pozulması hallarını xatırladıb və bu kontekstdə qərb ölkələrinin səssizliyinin başa düşülən olmadığını, bu kimi faktların məhz ikili standartların bariz nümunəsi olduğunu qeyd edib. Prezident İlham Əliyev telefon danışığı zamanı həmçinin tanınmış jurnalist Julian Assange-ın məhz jurnalist fəaliyyətinə görə uzun müddət fiziki və mənəvi işgəncələrə məruz qalması məsələsini bildirib. Julian Assange-ın ABŞ-yə ekstradisiya edilmək və edam olunmaq məsələsinin müzakirə edildiyini vurgulayıb. Dövlətimizin başçısı onu da əlavə edib ki, insan hüquqları məsələsinə təkcə lokal deyil, bütövlükdə qlobal kontekstə baxılması zəruridir.